Müasir texnologiya dövründə kommersiya əməllatları artıb və şaxələnib. Bunların içində halal alqısaqı da var, haram sələmçilikdə. Sələm böyük günahlardan və 7 həlakedicil günahlardandır. Uca Allahın onu yeyənləri hazırladığı cəzası dünya və axirətdə ağırlıqlı acıdır. Sələm malın bərəkətini aradan qaldırma səbəblərindəndir. Uca Allah buyurur: "Allah sələmi puç edir. Sədaqələri isə artırır." Allah kafirləri və günahkarları sevməz. Sələmçilik xüsusi kateqoriyalarda baş verir. Hədisdə gəlib ki: Qızılı qızı ilə, gümüşü gümüşlə, buğdanı buğdayla, arpanı arpayla, xurmanı xurmayla və duzu duz ilə eyni mislində və gözləmə etmədən əlbə-əl alqı-satq edin. Əgər bu kateqoriyalar fərqlidirsə, əlbə-əl -əl istədiyiniz kimi satın. Sələmin kateqoriyaları 2 növdür. Sələm olma səbəbi, dəyərli olan növlər, bunlar da qızıl, gümüş və buna oxşar kağız pullardır. Sələm olma səbəbi ölçü və qida olan növlər. Bunlar da 4 sinifdir: buğda, arpa, xurma və duz. Və bura düyü və qarğıdalı kimi ölçülən qidalar da daxildir. Sələm 2 nöldür. Onlardan biri də fadl sələmidir. Bu, eyni kateqoriyadan olan 2 sinifdən birini artıraraq satılan sələm alqı-satqısıdır. Sanki yeni qızılı köhnə qızıl ilə artıraraq dəyişir. Hədisdə gəlib ki, qızıllı qızılla eynimistində alqı-satkə etdi. Yəni çəkidə ikisi də eyni və bərabər olsun. İkincisi isə nəsiyə, yəni gecikdirmə məsələmidir. Bu da iki növdür. Birincisi ödənişin gecikdirilməsi müqabilində borcun miqdarının artmasıdır. İkincisi eyni kateqoriyada olan iki növün alqı-satqısını edən vaxtı əlbəlləb etməyi gecikdirmək. Qızılla gümüşün əlbəlləb etbədən alqı-satqısı kimi Və ya xurmanı əlbəl etmədən arpa ilə satmaq. Hədisdə bu növdə barədə gəlib ki, əlbəl olan alqı-satqıda problem yoxdur. Amma nəsiə, yəni gecikdilmə olarsa, bu sələmdir. Kağız pul isə qızıl və gümüş hüqumündədir. Onların hər biri ayrı bir növdür. Buna əsasən bir valyutanın digəri ilə mübadiləsi, misal olaraq 100 manatlığı 100 manatlıqla mübadilə etmək icazəlidir. Amma başqa fərqli valyuta ilə satıla bilər məsələn olaraq 3 manatı 1 dollara bir məclisdə əlbərl şərti ilə dəyişmək. Bankların faizi sələmdir və pul sahibinin ondan faydalanması icazəli deyil. Eyni şey bankdan və ya başqalardan borc götürməyə də aiddir. Bir şərtlə ki, onu qaytaran zaman əlavəsi olan haram sələm ilə qaytarsın. Sələmin növlərindən biri də ayinə sələmdir. O bir adamdan bir malı baha qiymətə Məsələn 1000 manata 1 ildən sonra ödəmək şərti ilə alır. Sonra onu dərhal eyni adama ucuz qiymətə, yəni 700 manata satır. Əslində 700 manat borc götürür ki, 1 ildən sonra 1000 manat qaytarsın. Sələmdən uzaqdır. Çünki onun cəzası, əzabı ağrılı acıdır. Ocaq Allah buyurub: "Ey iman gətirənlər, Allahdan qorxun və əgər möminsinizsə sələmdən qalan faizi almayın. Bunu etməsəniz, Allahın və onun elçisinin sizə müharibə elan etdiyini bilin. Yox, əgər tövbə etsəniz, sən mayaniz sizindir. Nə siz zülm edərsiniz, nə də sizə zülm olunar.